Kafalar Karışıq Türk komediya filminin mətbuat nümayəndələri üçün qapalı nümayişi keçirildi. Türk Vaynerləri Atakan Özyurt, Bilal Hancı, Fatih Hancı'nın rol aldığı filmdə məşhur aktyorlar da rol alıb. Təqdimatda filmin yaradıcı heyətini görə bilməsək də, kinoteatrın mətbuat katibi Nərmin Həsənova film haqqında ağız dolusu danışdı. Kafalar Karışıq Türk komediya filminin mətbuat nümayişi keçirilir. Xüsusi maraqlı bir fakt odur ki, baş rol ifaçıları olan məşhur Türk Vaynerlər öz obrazlarını əks etdirmişdirlər. Doğruyu söyləmək üçün 3 saniyeniz var. Abi 3 saniyə dərkən hikayenin tamamını anlatmak için mi yoksa başlamak için mi? İki. Maraqlı bir filmdi. Vaynerlər bu filmdə deməli öz obrazlarını oynayırlar. Bu məşhur simalar təəssüf ki gələ bilməyəcəklər. Amma ki biz ona görə bir gün öncə media nümayəndələri üçün belə bir nümayiş keçiririk və çox şadıq ki ARB televiziyası bu gün bizimləndir. Atakan varlı bir ailənin qızı Buseyə aşiqdir. Evlənmələrinə tək maneə isə Busənin babasıdır. Siz kimsiniz kardeşim? Abi biz biziz de. Sen kimsin? Sana yavaşladım. Benimle evlenir misin? Benim size verecek bir kızım yok. Biliyorum efendim. O yüzden ben de torununuzu istiyorum. Kızımı kavradı mı? Atakan da Buse ile evlenmek için tek çare olarak Buse'nin iller evvel itkin düşmüş atasını tapmağa karar verir. Atakan neredesin sen? Çatışma dayım. Ya sen çatış orada. Dedem de yarın beni evlendirsin. Keçmiş dostlar Fatih və Bilal da əlbəttə bu macərada Atakana yoldaşlıq edəcəklər. Burhan amcayı bulursam bütün məsələ çözüləcək mi? Budur kesin deyilmi? Adınız Burhan mı? Siz kimsiniz? Nə istiyorsunuz? Ben kızınızın sevgilisiyim. Hərəkətli, gülməli və macəra dolu bir film izləmək istəyirsinizsə, Kafalar Karışıq filmi tam istədiyiniz filmdir. Uzak dedim böyle olmalı zaten.